Musiqi alətlərimiz: balaban, ansambulların, orkestrlərin, aşıq və digər folklor qruplarının tərkibində geniş istifadə olunan musiqi alətlərindəndir. Balabanın həzin və yumşaq səsi var. Alət ərik, qoz, tut və armud ağaclarından yonularaq içərisi ovulur. Azərbaycan radiosu 3 hissəsində 8, alt hissəsində bir oyuq açılır. Balabanın baş hissəsinə qarğıdan xüsusi ölçüdə sıxılaraq yastılanmış müştük taxılır. Buna görə də ona bəzən yastı balaban da deyilir. Alətin səs ucalığı və kökü müştüyün üzərinə keçirilən qısqac vasitəsilə nizamlanır. Balabanın səs diapazonu kiçik oktavanın sol səsindən ikinci oktavanın do səsinə kimidir.